Gəncədə səs vermə prosesi səhər saatlarından başlayıb. Seçki prosesi əksər məntəqələrdə quraşdırılan müşahidə kameraları vasitəsilə canlı izlənilir. Soyuq havaya baxmayaraq seçici fəallığı normal qiymətləndirilib. Seçicilərin fəallığı getdikcə artır. Seçicilərimiz öz istədiyi namizədə sərbəst şəkildə gəlib səs verirlər. Mən inanıram ki, bu parlament seçkilərində seçilən hər bir deputat Azərbaycan xalqının gələcəyi üçün çox yüksək qərara qəbul edəcək və xalqımızın rifahı naminə çox böyük işlər görəcəkdir. Seçkilərimiz üçün də bəlkə edirədim, onları müşahidə edən müxtəlif partiyaların nümayəndələr burada var, onlar səs vermə prosesini izləyirlər, yəni onlar da səs vermə prosesindən razı qala bilərlər. Bəli, həmin yerli müşahidəçilər, həm belə ATƏT-in nümayəndə heyətinin müşahidəçiləri gəlmişdi, baxıblar. Onlar da o seçki prosesində obyektivliyi, o şəffaflığı görüb gediblər. Çox şəffaf, təmiz, seçicilərin müşahidəçiləri də buradadır. Demək olar ki, hal-hazıra qədər ki, indi qısa narazılıqlar olubsa, ancaq o da aradan tez qaldırılmışdı. Hal-hazırda seçki prosesi idləzidir kimi. Normal vəziyyətdə gedir. Seçki fəallığı necədir? Seçki fəallığı belə götürsə, yəni, o qədər çox orta, yəni, demək olar. Orta, bəli, yəni. Müşahidəçilər necədir? Müşahidəçilər üçün bütün şərhətlər yaradılıb. Şübhəli şəxslər də əgər varsa, özləri də maraqlanırlar, baxırlar. Yəni, tam özləri nəzarət edirlər və onlar da görürlər ki, biz istədiyimiz qədər yəmlətlər işitçi özü. Öz səsini kim istəyir, namizədliyini verə bilir. Təşkil olunan seçki prosesinin gedişini qeydə alınan namizədləri müşahidəçilər də izləyib. Günorta saatlarına olan məlumatı əsasən heç bir ciddi qanun pozuntusu qeydə alınmayıb. Seçkilər vətəndaşların siyasi fəallığı şəraitində çox yüksək şəkildə hər bir vətəndaş öz iradəsini azad şəkildə ifadə edir və sərbəstdir, şəffafdır. Mən inanıram ki, bu seçkilərimiz yüksək fəallıqla başa çatacaqdır. Saat neçədən buradasınız? Saat 7-də. Bu sadəqədə izləmişsiniz? Bəli, bu sadəqədə izləmişim. Negativ hər hansı? Xeyr, heç bir şəffaf şəkildə keçib, təmiz şəkildə Azərbaycan Respublikasının seçki məcəlləsinə uyğun şəkildə seçkilər keçirilir. Hələ ki, seçki normal gedir, heç bir pozuntu yoxdur, hələ ki, normal gedir. Siz də sabah saatlarla buradasınız, yəni səhər saatlarla? Səhər, 8-in yarısından buradayıq. Proses necə günə? Hər şey normal idi, yaxşı. Ölkənin ikinci böyük şəhərində səs vermə prosesini 20 ATƏT müşahidəçisi, həmçinin eyni sayda MDB-dən olan müşahidəçilər izləyir. Seçicilərə gəlincə onlar prosesi bu cür dəyərləndirir. Normal şəkildə gəldik, istədiyimiz namizədə səsimizi verdik. Seçkilər şəffafdır, normaldır, heç bir təzyiq yoxdur. Hamısından rahat keçdik, indi çıxıb səsimizi verdi, indi gedirik. Ürəyimiz istədiyimiz, indi onu açıqlamayacaq kimdir, istədiyimiz adam yox, bəli, rahat şəkildə. Məlumat üçün qeyd edək ki, Gəncə şəhərində 4 dairə üzrə 111 məntəqə fəaliyyət göstərir. Seçki məntəqələrindən 4-ü qapalıdır. Gəncə üzrə səs vermə hüququ olan vətəndaşların sayı 151.450 nəfərdir. Onlardan 105-i ilk dəfə səs verəcək. Gəncə şəhər Kəpəz və Nizami rayonlar üzrə Milli Məclisə 4 deputat seçiləcək. Gəncə üzrə qeydə alınan namizəd sayı 36-dır. Mirqəmər Məsimova, İlham Məmmədov, Nazir Quliyev, Səs TV Gəncə. Yo, onlar demir.